Genetik və psixoloji sahədəki araşdırmalar tək yumurta əkizlərinin bir-birindən ayrıldıqdan sonra qəribə hadisələrin baş verdiyini göstərir. Bəzi elm adamları əkizlərin həyatında genetikanın, digərləri isə böyüdükləri çevrənin daha təsirli olduğunu iddia edirlər. Birlikdə doğulub ayrı böyüyən Jim qardaşlarının müəmmalı hekayəsi isə doğru bilinən hər şeyi alt üst edir. ...1940-cı ildə Amerikalı bir ailə əkiz övlad sahibi olur. Ailə maddi problemləri olduğundan körpələri fərqli ailələrə övladlığa verir. Əkizlərdən biri Lima Lewis, digəri isə Pico Springer tərəfindən övladlığa götürülür. Elə bütün qəribəliklər də həmin gündən başlayır və uzun illər də davam edir. İlk müəmmalı hadisə uşaqlara ad qoyulan zaman yaşanır. Hər iki ailə bir-birindən xəbərsiz, əkizlərə eyni adı verir. İki fərqli ailənin övladlığa götürdüyü əkizlərdən birinin adı Jim Lewis, digərinin adı isə Jim Springer idi. Övladlığa götürən valideynlər əkizlərin anası ilə heç vaxt görüşmür. Onlara əkizlərdən birinin doğum zamanı öldüyü deyilir. Həqiqətsə, uşaqlar 1 yaş 4 aylıq olanda üzə çıxır. Sənədləşmə prosesi zamanı Lucille Lewis İşçilərin söhbətini eşidir. Digər əkizin yaşadığını və ona da Jim adının verildiyini öyrənir. Üç həftəlik olanda ayrılan əkizlər 39 il görüşmürlər. Qovuşduqları zaman elə gerçəklər ortaya çıxır ki, səs-küyü bütün dünyaya yayılır. 1979-cu ildə Jim Lewis əkizini axtarmağa qərar verir. Onun ailəsi Jim'in keçmişi haqqında məlumatlıydı. Ən azından, Jim Springer'in ailəsinə baxanda daha məlumatlı. Jim, anasından aldığı məlumatlarla Ohio ədliyyəsinin köməyi ilə qardaşı Jim Springer'i tapır. Ədliyyə işçisinin Jim Lewis'ə verdiyi məlumat hər şeyi dəyişir. O, hər iki qardaşın övladlarına eyni adı verdiyini deyir. Bu, Jim Lewis'in marağına səbəb olur. Bir gün gözlənilən zəng gəlir. Dəstəyə qaldıran Jim bir sual ünvanlayır. Əkizlər əvvəlcə telefonla danışırlar, həyəcanlarını paylaşırlar. Amma Jim Springer qardaşı ilə görüşmək fikrinə müsbət baxmır. Qardaşı da olsa, bu qədər vaxtdan sonra görüşməyi önəmsiz sayırdı. Jim Springer Lucy'nin israrlarından sonra görüşməyi qəbul edir. Bir-birlərini gördükləri an təəccübləri daha da artır. Onlar eyni boyda bir-birlərinin surəti kimi idilər. Amma bu ana ilk dəfə şahid olurdular. Tək yumurta əkizləri 39 il bir-birindən 72 kilometr məsafədə yaşamışdılar. Jim Lewis 5, Jim Springer isə 8 yaşı olanda bir qardaşı olduğunu öyrənmişdi. Bu xəbər onları çox təəccübləndirmişdi. Kiçik olduqları üçün bir-birlərini axtarmamışdılar. İllər su kimi axıb gedir. Onlar bir-birini araşdırmır, axtarmırdılar. Jim Lewis illər sonra belə bir müsahibə verir. Qardaşlar qeyri-iradi olaraq bir-birinin həyatda olmadığını düşünüb, buna inanıblar. Əkizlər fərqli yerlərdə hardasa eyni həyatı yaşayıblar. Onları bir-birindən ayırsalar da, təsadüflər əkizləri daim birləşdirib. Jim Lewis itinə Toy adını verdi. Qardaşı Jim Springer-də. Jim Springer məktəbdə riyaziyyat və əl bacarığı tələb edən işləri xoşlayırdı. Uzaqdakı qardaşı da riyaziyyat vurğunu idi və dülgərliyi çox sevirdi. Daha da qəribəsi var. Hər iki qardaş iki dəfə evlənmişdi. İkisinin də ilk həyat yoldaşının adı Linda, ikincisinin adı isə Betty idi. Onların ikinci həyat yoldaşları həm zahirən, həm də xarakterdə bir-birinə bənziyirdi. Əkizlərin hərəsinin bir oğlu var idi. Onlar oğullarına James adını vermişdilər. Tək bir hərif fərqi ilə. Müzik
qardaşlar bir-birindən xəbərsiz eyni rəng, eyni marka avtomobil sürürdülər. Müəmmalı qardaşların istirahat etdikləri yer belə eyni idi. İstirahat üçün ailələri ilə birlikdə Floridadakı Passa Grill çimərliyinə gedirdilər. Tələsməyin, qəribəliklər hələ davam edir. Hər iki qardaş da yarım ştat polis köməkçisi kimi çalışıb. Asudə vaxtlarını qaraşlarında dülgərliyə edirdilər. Əsas məsələ, qardaşların sağlamlıq problemləri də eyni idi. Hər ikisi miqren qaynaqlı baş ağrılarından şikayətlənirdilər. Hər iki Jim həyat yoldaşlarına sürpriz etməyi çox sevirdi. Həyat yoldaşlarına tez-tez hədiyələr alırdılar. Evləri isə eşq məktubları ilə doluydu. Bu qədər bənzərlik necə ola bilərdi? Jim Springer qardaşı ilə görüşdükdən sonra bir etiraf da edir. İllərdir ürəyində səbəbini bilmədiyi boşluq hissi var idi. Qardaşını gördükdən sonra isə bu hiss yox olub gedir. Məlum olur ki, Jim Lewis də uzun illər bu boşluq hissi ilə yaşayıb. Bütün bu qeyri-adi müəmmalı faktlar 20 illik araşdırmanın başlamasına səbəb olur. Əkizlərin qəribə bənzərlikləri mediada işıqlandırılır. Bu hadisə insanların diqqətini çəkir, xüsusilə elm adamlarının. Elm adamları bu sahədə araşdırma aparmaq və hadisənin elmi tərəfini öyrənməyə çalışırdılar. Thomas Bouchard bu fikirləri qardaşlarla görüşməzdən əvvəl deyib. Minnesota Universitetinin professoru Thomas Bouchard əkizlərin şəxsiyyətləri, tipi keçmişləri, söz bazaları, vizual xatirələri, ağciyər funksiyaları, ürək sağlamlıqları və beyin dalğaları ilə bağlı testlər edir. Əkizlərdən rəsim çəkmələri xahiş olunur. Ayrı otaqlarda bir-birinə bənzər rəsimlər çəkirlər. İnsan silüetləri. Thomas sanki qarşımda iki yox, bir insan var deyirdi. Onlara bir təsvir göstərilir və hekayə danışmaları istənilir. Bəli, qardaşların danışdıqları hekayələr eyni idi. Qardaşlar verilən suallara da eyni cavabları verirdilər. Professor daha sonra etiraf edir ki, testlər bitdikdən sonra professor Thomas olduqca təəccüblü idi. Çünki elm adamları genetikanın insanda bu qədər böyük rola sahib olduğunun ilk dəfə şahid olmuşdular. Bu vəziyyət fantastik ssenariyə bənziyirdi. Telepatik əlaqələrə inananlarsa bunu sübut olaraq qəbul edirdilər. Minnesota-da daha bir detallı araşdırma aparılır. Bu mərhələdə isə əkizlər arasında fərqlər ortaya çıxır. Əkizlərdən biri saçını düz darıyırdı, digəri isə yana doğru atıb darıyırdı. Biri özünü yazılı, digəri isə şifahi olaraq yaxşı ifadə edirdi. Biri bədbin, digəri nikbin idi. Testlər 8 il sonra yenidən təkrarlandı. Bu dəfə əkizlərdə yaşla bağlı dəyişikliklər öyrənildi. Tək bir fərq var idi. Jim Lewis 3-cü dəfə evlənmişdi. Əkizlərin testləri bitdikdən sonra araşdırmalar daha da genişləndirilir. 20 il ərzində 137 əkizlə araşdırma aparılır. Genetikanın əkizlərin çoxunda düşünüləndən daha önəmli bir rola sahib olduğu sübut olunur. 137 əkizdən 81-i eyni yumurta əkizi, qalan 56-sı isə ayrı yumurta əkizləri idi. Araşdırmada əkizlərin zəka səviyyəsinin 50%-nin genetik faktorlar səbəbi ilə eyni olduğu müəyyənləşdi. Tək yumurta əkizləri doğulduqdan sonra ayrılsalar və fərqli mühitlərdə, ailələrdə, böyüsələr də, intellektual potensial baxımdan cüt yumurta əkizlərindən daha çox bir-birlərinə bənziyirlər. Bir şey də unutmaq olmaz.
insanın bir şəxsiyyət kimi inkişafında sosial amillərin önəmi də danılmazdır. Hələ də cim qardaşları arasındakı müəmmalı əlaqə araşdırılır. Görəsən, bütün bunlar təsadüfdür, yoxsa bu görünməz bağ həqiqətən də var. Cim qardaşlarını bu sual heç vaxt düşündürməyib. Onlar cavabı tapmağı elm adamlarına həvalə ediblər. Cim əkizləri sirli həyatlarını yaşamağa davam edirlər.